Hörmətli pasiyentlər, əgər siz görmə zəifliyindən əziyyət çəkirsinizsə və eynəkdən azad olmaq üçün eksimer lazer əməliyyatı etmək olmazsa, sizə mirvari süyü diagnozu qoyulubsa və siz 100% görməyə nail olmaq istəyirsinizsə, Amerikanın tanınmış smart linzalarında olan Technis IS linzası ilə əməliyyatın qiymətini 1000 manata indirdim. Bu əməliyyat Azərbaycanın ən müasir cihazlarla təmin olunmuş klinikada icra olunacaq. Buyurun, sizləri gözləyirik. Bizimlə dünyaya sağlam gözlərlə baxın.